Ukraynanın Aqrar Siyasət və Ərzaq Naziri Nikola Soyski bildirib, bu il Ukraynada məhsul keçən illə müqayisədə 2 dəfə az olacaq. Soyski həmçinin onu da vurgulayıb ki, Ukraynadakı müharibə səbəbindən növbəti qış əkin kampaniyası təhlükə altındadır. Əslində bu yay 3 məhsulun taleyi təhlükə altında olacaq. Ukraynalı nazirin fikrincə, dünya iqtisadiyyatı buğdanın qiymətinin 1 ton üçün 700 dollara qalxmasına hazırlaşmalıdır. Hazırda Chicago MTA birjasında buğdanın tonunun qiyməti 430 dollara yaxındır. Başqa sözlə, dünya aclığa hazır olmalıdır.